Beləcə söz verdiyimiz, vəd etdiyimiz kimi bugün biz Muğamın fəlsəfəsindən danışacağıq. O fəlsəfədən ki, insan doğulanda da, bu dünyadan köçəndə də, onun və mayası da, avazı da məhz Muğamla yoğrulur. Muğamlarımız bizim ruhumuza hopub. Az sonra Şənbə müsahibimizlə bərabər bu fəlsəfəni birər-birər açmağa çalışacağıq. Bir professor, bir pedagog olaraq xalq artisti Canəli Əkbərovun fikirləri, düşüncələri bizim üçün maraqlı olacaq. Hələliksə Şənbə müsahibimizə mənim öz sözüm, deyəcəklərim var. Müdrik yaşlarının ağayana çağında böyük hürmət sahibi olan muğam ustadları səslərinin avazı ilə hələ də zəngülə vurmağa qadir olduqlarının fərqindədirlər. Əslində biz dinləyicilər fərqindəyik. Ağa Cabbar Qaryağdıoğlu 75 yaşında Zil Do üstə Hiratı oxuyanda, Seyid Uşinski elə son nəfəsini muğam avazında verəndə, xanəndə üçün Allah vergisi olan səs imkanlarının tükənməz olduğunu və əsl sənətkar üçün yaş anlamının heç bir fərqi olmadığını sübut etmişdilər. Muğam aləmində Azərbaycanın səs tarixi və səs yadigarları olan bu sənətkarlar, muğamda şahə qalxan səs gözəlliyi ilə sənətin saflığına və müqəddəsliyinə sığınıblar. Canı qədər sevdiyi sənətinə bağlı olan xalq artisti Canəli Əkbərov da 62 yaşında Məcnunu, 63 yaşında Şah İsmailı oynayanda elə səsi və sənətinə etibar etmişdi və bu etibarda yanılmamışdı. Elə indi də yanılmır. Deyir ki, səs imkanlarım yerindədir və səhnədə səsin sərkərdə gücünü göstərmək iqtidarındayam. Səhnədə neçə-neçə Leylinin, Əslinin, Ərəb Zənginin, Şah Sənəmin nazını çəkən xanəndə sənəti ilə daxili ehtiyacını bugün də ödüyür. Baxmayaraq ki, artıq opera və balet teatrın səhnəsində pərdələr üzünə çoxdan bağlanıb. Amma o, usanmadan bu yaşında belə muğamın incəliklərini öyrənir. Vaxtilə həkim olmaq istəyən, bu istəyini tibb texnikumunun məzunu kimi müalicə ocaqlarında gerçəkləşdirən Canəli Əkbərov musiqinin şəfa iksirini ona tamarzı qalanlara dadtırır. Ötən həftə 67 yaşını qeyd edən xanəndə hələ Məcnundan Füzun aşiqlik istedadı ilə həm səsinin imkanlarını arxalanır, həm öz daxili tələbatını ödüyür, həm də tamaşaçı tələbatını. Öz sənətinin məcnunu olan ustad sənətkarı, içindəki, ruhundakı məcnunun qəmi, üsyanı, fəryadı ilə baş-başa qoyub, birazdan görüşənərək deyirəm. Səniz zülfü pərişanın görüb, nitqidən düşdüm, ləbi, ləli dürəfşanın görüb. Canım, baxıb
Sabahınız xeyir olsun. Mənə belə gəlir ki, hər kəs öz işinin sahibi olsa yaxşıdır. Buyurun, müqaval sizin. Xalq artisti Profesor Canan Əkbərov öncə bir doğum gününü mübarəkdarlığı ilə başlayaq söhbətimizə. Buyurun, bu bizim sizə gözəl bir çiçəyimiz. Çox sağ olun, çox sağ olun. Və biz sizə arzulayırıq ki, həmişə bu çiçək qədər gözəl səsiniz təravəti qalsın. Buyurun. Çox sağ olun, çox sağ olun. Və 6-dan sonra mütləqdir ki, 7 gəlsin Canəli müəllim. Bu qanundur. Ardıcıllıq üzrə gəlir saydı. Amma hər ikisinin birləşməsinə nə alınır? 67 rəqəmi. Bəli. Amma ömür yolunda heç də hər şey çox vaxt belə ardıcıllıqla belə rəvan gəlmir. Bayramınız mübarək, doğum gününüz sizin bayramınızda, amma həm də bizim bayramımız. Arzulayıram ki, ömür yolunuz bundan sonra, 67-dən sonra da beləcə öz rəvanlığı ilə davam etsin. Bismillah xanım, icazə versəniz, mən də öz təşəkkürlərimi Azərbaycan televiziyasının bizə doğma olan, bizim mənəvi ocağımız olan, xalqın sevimli televiziyası olan bu televiziyaya öz hörmət və ehtiramı bildirəm. Sizin bu müqəddəs efir vasitəsilə xalqımızın üzə gələn müqəddəs bayramını təbrik edəyəm. Baharın nurundan aldığımız enerji bizə həyat bəxş edəsin. Xalqımızın qəlbən gülüşü, təravətli gülüşü onlara həmişə qoy yar olsun. Məxsusən çox sevirəm ki, sizlə müsahibəm bugün. Sizə belə deyək də, məhəbbətim, hörmətim, ehtiramım var. Sizin dil mədəniyyətinizə, sizin o, nətər deyərlər, naxışvari cümlələrinizə mənim heyranlığım var.
Teşekkür ederim size. Ben bunu sevmeyeceğim size. Tamam bir temenna bir söhbetti. O ki kaldı 67 yaşın bıçağında beni muğam severlerle, milli musiki severlerle görüştürürsünüz. Buna göre ancak size ve rehberliğinize teşekkür edilir. Biz de size teşekkür ederiz geldiniz ve her doğum gününüzü seherle açırsınız. Her doğum gününüzü bizimle qeyd edirsiniz. Ben öten ilde hatırladım 66'ını da beraber yaşadık. 67'ni de inşallah bundan sonraki illerde seherin efirinde beraber hırdalayarız. Ama o yaştan bu yaşa ne değişti Canəli müəllim? Esmira Hanım, evvela Allah'ımdan çok razıyam ki bu yaşları ardıcıl olarak mənə nəsib edir. Mən bu yaşları yani kalp açıklığı ile böyük sevinçle, böyük məhbətlə karşılayıram. Bu illerin hərəsində bir rahiyyə var. Bu illerin hərəsində bir hayat çalarları var. Yani onlar ki mənə nəsib olub özümü daha da gümrah hiss edirəm. Hayat öz axarında gelir. Heç vaxt keçmişə qayıtma fikrinə deyiləm. Öten günlerle yaşamırsa, öten günler hoş hatırelerde yok, yaşamak onlar lazım. Yok, sadece hatire çevrilir. O hatirelerde... Ama insan yerinde sayılmalıdır. Bəli, bəli. Ama bugünden danışaq. Bugünden danışaq. Bəli. Ama yaş yaman kəlmədir xüsusunda. İnsan yaşlandıqca bu kəlmənin yamanlığının daha çox fərqindəsən. Mən bugün nağdan bu yaş məsələsini qabartmadım. Biraz evvel Leyli ve Məcnundan fragmenti izledik. Məcnunu Canəli Əkbərov səhv etmirəmsə 62 yaşında. O Zəngüləni vurdu. 62 yaşında o Məcnun harayını, fəlsəfəsini yaşatmağı bacardı. Amma bugün də xatirəsini qeyd etdiyimiz Xan Şuşinskinin bugün bilirsiniz xatirə günüdür. Bəli, bəli. Rəhmətli Xan üstadım. Bəli, sizin də ustadınızdır və ustadınız deyərdi ki, 30 yaşa qədər geri öyrənəsən, 50 yaşa dək oxuyasan, 50-dən sonra yola verəsən. Bu hesabla mənə belə gəlir ki, Canəli Əkbərov artıq yola vermək istədi. Necə düşünürsünüz? Vallahi Xan əmrlə bağlı çox uydurmalı fikirlər söyləyirlər. Bunu mən tam məsuliyyətimlə deyirəm. Xan əmri sənətimizə, muğam ifaçılığına müdürlük qatan bir sənətçimiz idi. Müdürlük. Yəni, əgər Cabbar Qaryağdı oğlu Xanəndəli sənətinin bayraqdarıdırsa, Seyid Şuşinski muğam tədlisinin bayraqdarıdır. Xan əmri isə muğam ifaçılığının bayraqdarıdır. Xanəndəli sənətinin. Mən sizə tam məsuliyyətimlə deyim ki, Xan əminin ifa tərzi bugünkü nəsil üçün örnəkdir. Biz tədrisimizdə elə bir ifa modeli yoxdur ki, Xan əminin orada imzası olmasın. Bütün xanəndələrin ifasında Xan əminin ifaçılıq modeli duyulur. Amma bu qəlib deyil. Bu qəlib deyil. Bu sadəcə bu modeldən, xan modelindən istifadə etmək olar. Amma qəlib deyil. Yəni, məcbur deyil ki, bu model mütləq qaydada təbii, təbii, təbii. Siz düz buyurursunuz. Amma nə qədər olmasa da, yenə akademi ifa tərzi öz yerində qalmalıdır. İndi gəlin mətləbdən yayınlayaq. Buyur. 50-dən sonra yola verəsən gərək deyilmişlər. Yenə yapışmısa onun əlində. 67 yaşınız var. Mən sevinirəm ki, yenə deyirəm, bu yaş mənə nəsib olub. Yaş çox gözəl yaşdır. Eşkim, məhəbbətim, həyata baxışım, insanlara rəqbətim öz yerindədir. Və mən haqdan yaş məsələsini qabartmadım. Hər gət deyirdilər, yaşın fərqi yoxdur. Amma mənim üçün maraqlıydı ki, və tamaşaçılarıma da xitab etdim. Bugün interaktivin sualı belədir ki, əziz, hörmətli tamaşaçılarımız, siz də dinləyicisiniz, necə düşünürsünüz? Sənətdə yaş faktoru önəmlidirmi, rol oynayırmı? İnteraktivimiz bu andan aktivdir, sizin xidmətinizdədir. Siz necə düşünürsünüz? Sənətdə yaş faktoru önəmlidirmi, Canəli müəllim? Xeyr, bu mənim gəldiyim qənaətdir. Heç kəsi məcbur eləmərəm. Mənimlə həm fikir olsun. Amma bu sizin fərdi fikriniz yanaşmaz. Bəli, mənim fərdi fikrimdir ki, sənətdə yaş məhdudiyyəti yoxdur. Özü də sənətkar yaşa dola-dola, məsələn, incə sənət aləmində. Deyək ki, Möhlət Müslümov bugün bu yaşında tarçalır. Bəli, buradadır, studiyamızdadır. Salamlayaq, Fəxrəddin müəllimi də xalq artistlərimiz müşahidə eləyəcək canlı ifadə. Bütün xanəndələrin sevimli tarzəri bugün fəaliyyətdə olan və xalq artistimiz Fəxrəddin Dadaşov kəmança çalır. Mən Fəxrəddin Dadaşovun atası ilə də toya gelmişəm, sahib kişi ilə. Bu nəsil də
Azərbaycan milli musiqi mədəniyyətinə xidmət eləmiş nəsildir. Yəni sözümün canı budur ki, Bəxtiyar Vahabzadə bizim böyük şairimiz, bugün Aqsaqqal şairimiz, bugün təsdiqlənmiş şairimiz. Kim deyə bilər ki, Bəxtiyar müəllim, sən dahi şeir yazma. O bir cərəyandır. Yox, haqlısınız, mən razıyam. Kim Səlimxan Yaqubə deyə bilər ki, sən dahi şeiri yazma. Olmaz. O, ilahidən gələn vəhdir. Millətlə, xalqla, şair arasında bu bir nətədiyələr sərvətdir ki, bunu o cərəyan... Bu vergidir də, Allah vergisidir. Və yeri gəlmişkən sözünüzdə qüvvət, bugün biz yenə də xatırlayacaq Hacı Baba Hüseynov. O da 70 yaşında filarmoniya səhnəsinə çıxıb, 70 yaşında peşəkar səhnəyə çıxıb və 70-indən sonra düzdə ömür vəfa etmədi, amma qısa müddət ərzində sözünü deyə bildi o ses imkanlarıydı. Mən, Esmirə xanım, mənim yadıma rəhmətli Hacı Baba Hüseynovun adını çəkəndə, Allah onu qəni qəni rəhmət eləsin, kövrəldim nəyə görə? Buna görə ki, uzun illər onunla Abşeron toylarında yan-bayan oturmuşam. Bu bir. Amma qaldı ki, rəhmətli Seyid Şunski 66 yaşında filarmoniya səhnəsində onun canlı Humayun oxumağının şahidi olmuşam. Bu sənətçilər, əgər o vaxt belə oxuyurdularsa, deməli, bunların sənəti cavan nəsil üçün örnək idi. Örnək idi. Hər gün olmasa da, ildə iki dəfə belə sənətçilərin meydanda görünməsi böyüməkdə olan musiki nəsli üçün örnəkdir. Yəni, mən biraz əvvəl Nahaqdan Leyli Məcnun xatırlamadım. 62 yaşında Məcnun oynadınız, 63 yaşında Şah İsmailı yanılmıramsa. Yox, 2005, 65 yaşında. 65 yaşında hətta, maşallah. Mən sizə can sağlıq arzularam. Əgər üzr istəyirəm, min dəfə üzr istəyirəm. Buyurun. Sizdən yaşda böyüyəm, mənim vəkarım var. Buyurun, əstəğfurullah. Əgər 65 yaşında mən Müslüm Maqamayevin klavirinə əsasən o testuranı, Şah İsmailə Müslüm, o qəhrəmanlıq rəmzidir. Orada notlar elə seçilib ki, muğamların parçaları elə seçilib ki, ancaq qəhrəmanları tərənnüm olunur. Yəni o səsin sərkərdə gücünü göstərmək vacibdir. Bəli, bəli, bəli. Deyək ki, sən Koroğlu'nun aryasını oxuyursan, onu xəstə səsindən oxuyanda deyək ki, Koroğlu xəstələnib, azarlayıb. O qəhrəmanlıq da axı. O cümlədən də Şah İsmaili oxumağın özü səsin tərkibində qəhrəmanlığın rəmzi görünməlidir. Səsin tərkibində. Deyirsən, sevdim səni mən, ey nigar. İndi, sevdim səni mən, ey nigarım. Səsin tərkibində qəhrəmanlığı verməyi bacarmalısan. Yəni, əgər 65 yaşında bayaqına qayıdıram, mən Müslüm bəyin tələbini ödəyən klavirə əsasən Şah İsmaili oxumuşamsa, hələ mənə inan çox olmalı idi. Amma siz bugün Opera və Balet Teatrının fəxri salistisiniz də? Fəxarətli salistisiniz. Valla, mən o fəxrin içində bir şey görmürəm. Onu qoy teatrın rəhbəri Akif Məlik Öcənaları özü düşünsün ki, o nə böyük bir qəbahata yol verdi. Konkret bir cümlə. Başa düşdüm mən sizi. Amma mən istəyərdim ki, siz elə hər kəsə öz səs imkanlarınızı bu səhər bir daha canlı ifanızla sübut eləyəsiniz ki, sənətdə yaş faktoru bir o qədər də rol oynamır. Əgər söhbət əsl sənətkardan gedirsə və biz interaktivə bu anda istəyərdim, siz buyurun, siz buyurun səhərin meydanına. Bəli, bəli, buyurun, siz ora keçənə qədər. Buyurun, estağfurullah. Yəsən, bu qaval çox xoşunuza gəldi. Çox xoşuma gəldi və bu qavaldan da danışacağım, çünki mikrofonu zəhmət olmasa, çünki vaxtı ilə deyərdilər ki, mikrofonu çıxardım canımdan, vaxtı ilə deyərdilər ki, bu qaval balıq dərisindən hazırlanırdı. Bu elə o köhnə kişilərlə bərabər getdi, amma çox təəssüflər olsun ki, bugün həmin dəridən hazırlanmış qaval yoxdur. İnteraktivə nəzər salaq, bu anda artıq, indi bir daha aktivləşdi, bir daha vurgulayıram. Zəng eləyin və münasibətinizi bildirin və Muğam Üçlüyü gözəl bir səs imkanlarını Canəli Əkbərov göstərmək istəyəcək, mənə də maraqlıdır, buyurun. Thank you.
Sevgilim eşk olmasa varlık bütün efsanedir. Eşkiden mehrum olan insanlığa biganedir. Sevgidir, yalnız muhabbettir hayatın cevheri. Bir könül ki eşk zövgün duymasa gamxanedir. Mən əsir eşkiyəm, öz xəlqimin, öz yurdumun. Sevməyən öz xəlqini, öz yurdunu divan edir. Ay canım, ay yaray. Hayanat görmesen şairem eşkimde öz kalbim kimi merdan edir aman aman yarım aman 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 Söylem, ay kara gözlüm, ay şirin
sözlü. Teşekkür edirəm Canəli müəllim, buyurun. Allah vergisi olan səsinizə qüvvət və mən biz də xalq artistlərimizə sizin tarda müşahidə edən Möhlət Müslimova və kamanda Fəxrəddin Dadaşova təşəkkür edirəm. Hələ biz proqramımızın sonuna qədər sizin də və tamaşaçılarımızla təbii ki musiqili dialoqda olacağıq. Mən bir daha deyirəm səsinizə qüvvət və bir daha bununla sübut eləyə bildiniz. Çünki fakt bütün söhbətlərin, bütün hadisələrin yaraşığıdır. Amma bu məqamda yenə Xan Əmini yadıma salacağım. Çünki deyirlər ki, köhnə kişilər belə nəql eləyiblər ki, Xan Əmi tez-tez Şuşada İsa bulağının başında dincələr, istirahət eləyərmiş. Amma heç vaxt o bulağın suyundan içməzmiş ki, məndə xalqın əmanəti var, mən onu gərək qoruyum. Siz necə xalqın əmanətinə necə sahib durursunuz, necə onu qoruyursunuz, mühafizə edirsiniz? Bilirsiniz, mən xanəndə oğlu olduğum üçün yəqin ki, bu reçipi mən də qorumuşam. Çox gözəl reçipdir. Reçip təkcə soyuq su içməklə, isti çay içməklə bitmir. Reçip, yəni xanəndənin, xalq nəğməkarının, el nəğməkarının məxsusi reçipi var ki, o reçip onun daxili məziyyətləri, daxili keyfiyyətlərini həmişə formada saxlayıb, onu çox uzaqlara aparır. O reçip. Nədir o reçip? O reçip nədir? Onun cəmiyyətdə özünü idarə etməsi, ictimai mövqe qazanması, xalq məhəbbətinin qazanılması, onun mənəvi tərbiyəsi, onun ailədəki rolu, ailədəki intizamı, bütün bunlar hamısı, yəni rejimli yatmağı, rejimli qidalanmağı. Bütün bunlar hamısı o resipin tərkibindədir. Sağlam həyat tərzi keçirməsi insanın səsinə çox təsir göstərir. Çünki bizim üçün də səs vacibdir. Biz də səslə öncə işləyirik. Bəli, bəli, siz də səslə işləyirsiniz. Bu mənə də qormalıyıq. Amma səsə qiymət qoyan tamaşaçı sərhəd tanımır və mənə indi rejissorunuz bildirdi ki, İrandan zəng eləyiblər. Haradan? İrandan. Və İranda da doğrudan da bizim musiqilərimizə, muğamlarımıza çox qiymət qoyan sənət xiridarları var. Və gəlin, çox gözlətməyə xəttə tamaşaçını nəzərə alaq ki, uzaqdan zəng eləyib. Buyurun. Alo. Buyurun, sabahınız xeyir. Salam aleykum. Buyurun. Salam aleykum. Məni eşidirsiniz. Buyurun, biz sizi eşidirik. Salam ərz edirəm. Sabahınız xeyir olsun, buyurun. Sizin də sabahınız xeyir olsun. Mən Zəfər Səlami Təbrizdən öz adıma və oğlum Taymaz və qızım Aynaz adına, bütün ailəmizin adına, Hacı Zənəli müəllimin ac günün və Noruz bayramı münasibətinə təbrik edirəm. Və ATV kanalının bütün kollektivinə ki, bu böyük sənətkara və müqamata saygı göstərirlər, dərin təşəkkür və ehtiramımı bildirirəm. Və Azərbaycan xalqının Noruz bayramını təbrik edirəm. Sağ olun. İcazə buyursunuz, həyat yoldaşım da sizinlə istəyir danışdım. Buyurun. Görürsünüz. Esmirə xanım. Buyurun. Mən birinci növbədə sizi salamlayıram. Sabahınız xeyir xanım. Siz sabahınız xeyir olsun. Sizin o gözəl danışığınızdan mən həmməsə zövq almışam. Təşəkkür edirəm. Canəli müəllimi də bu bayram və yaş günü münasibətinə təbrik edirəm. Canəli müəllimə uzun ömrü, can sağlığı, müvəffəqiyyət arzu edirəm. Mən onu deməliyəm ki, mən uşaq vaxtından onun səsi ilə böyümüşəm. O mənə həmməsə dastanların, nağılların insanı olub. Onun səsini eşidəndə mən sanki ayaqlarım yerdən üzülüb. Mən onun səsini göylərdən gələn səs kimi həmməsə hiss eləmişəm. Allahıma min dəfələr şükürlər edirəm ki, 2004-cü ildə Canəli müəllim Təbrizin konsertə gələndə onu yaxından görmək saadəti mənə nəsib oldu. Və o ildən bəri biz ailəvi dostluq qurmuşuq. Təşəkkür edirik sizə. Onu mən illər boyu bir alim kimi, bir ziyalı kimi və bir böyük xanəndə kimi tanıdığımdan süvayı mən onda bir böyük kişilik görmüşəm. Ona Təbriz adına və öz ailəm adına öz hörmət və ehtiramımı bildirirəm. Təşəkkür edirik sizə. Sənətə qiymət qoyduğumuza görə, sənətkara qiymət qoyduğumuza görə. Mən də bütün Təbrizi, bütün soydaşlarımızı təbrik edirəm. Təşəkkür bildirim. Bəli, biz də bayramımız mübarək olsun deyək. Çünki bütün müsəlman dünyası üçün, xüsusilə də İranda bu Novruz bayramı xüsusi qeyd olunur. Bütün oradakı soydaşlarımızın bayramı mübarək olsun deyək. Yeri gəlmişkən, bu qavalı düzdür, mən çox bəyəndim. Həqiqətən.
Əgər siz bunu hədiyə etməzsiniz, çünki bu sizin çörək ağacınızdır. Amma bunun da tarixçəsi var idi. Canan müəllim biraz əvvəl danışdı ki, bunu da ona Təbrizdə hədiyə eləyiblər. Bəli, Hüseyn Azəri. Muğama sənətə qiymət qoyan insanlar, əhsən belə insanlara, yəni doğrudan da fərq etmir. Sənətə qiymət qoyan insanlar üçün sərhəd anlayışı yoxdur. Hətta müəyyən məqamlarda dil, din fərqi də yoxdur. Söhbət əsl sənətkara verilən qiymətdən gedir. Hacı, siz Bəli. Hacısınız, naxdan sizə belə müraciət etmədim. Ruhaniliklə musiqinin fərqi elə dərvişlə xanəndəliyin fərqindədirmi? Bilirsiniz, mən... Dərvişlərin oxumaqlarının şahiri çox olmuşam. Lənkəranda bir böyük bazar deyilən məkan var. Onun da üzbə-üzündə bir qabaq belə adlandırdı. İsti su restoranı. Onun qabağında dərvişlər bizdə Cəlləbada olardılar. Cəlləbadan gəlmiş dərvişlər iki təbaşirlə iki böyük dairə çəkərdilər. Musiqiçilərin hamısı da o restoranın qabağına, yəni yay aylarında ora toplaşardılar. Bu iki dairədə Dərvişin biri o dairəyə, biri bu dairəyə girərdi, əllərində qutazlı əsa. Onlar imamlarımızın şəyinə yazılmış qəsidələri oxuyardılar. Onlar cuşə gələrdilər, sonra yerlərini dəyişərdilər. İndiki bizim bugün eşitdiyimiz dərvişxanlıqlardan çox fərqli dərvişlər idilər. Yəni, o dərvişxanlığı mən eşitdiyim üçün bunu danışıram. İndiki dərvişlər elə bizim oxuduğumuz muğamları oxuyurlar. Allah canlarına dəyməsin, dostlarımızdır. Çox gözəl də olur. Amma o dərviş oxumağı ilə, bu dərviş oxumağında çox böyük fərqli xüsusiyyətlər var. Aydındır. Və keçək sizin muğamın qara sevdalı aşiqlərindən danışacaq. Siz, mən biraz əvvəl dedim, səhnədə çox leyillərin nazını çəkmişsiniz, çox əslərin, çox ərəb zəngilərin nazını çəkmişsiniz. Maşallah. Yazır canım. Maşallah, bu qədər enerjiniz var. Amma hansı leyli sizi səhnədə sözün əsl mənasında məcnun eləyir? İsmirə xanım, biz elə bir yaş həddindəyik ki, elə bir dövrdə yaşayırıq ki, sözün düzün demək daha məqsədə uyğun sayılsın gərək. Yəni, bilirsiniz, 6 leylinin, 6 şahsənəmin, 6 ələb zənginin, 6 əslinin nazını çəkə biləcək bir insanam. Hələnin ayrı-ayrı tabloda xarakterləri var. Mənim ilk leylim Rübaba xanım olub. İlk leylim Rübaba xanım olub. Yəni, Rübaba xanımın səsinin tərkibində milli kolorifin zənginliyi vardı. Onun Şam səhnəsindəki oxumaları, o ki, o daxili istirabını Şamla bölüşürdü Rübaba xanım. O, elə bir sanki Rübaba xanım orada əriyirdi, ilahiləşirdi, ilahiyyətə qovuşurdu. Bax, onun səsinin fövqündə bu işlər vardı. Zeynəb xanımın səsinin tərkibində bir məxsusi çılğınlıq, bir mübariz ruh vardı. Elə bilirdin ki, Zeynəb xanım öz sevgisi, eşki uğrunda açıq-saçıq mübarizə girişib. Amma Zeynəb xanlarova deyirdi ki, mənim məcnunlarım içində ən kişi məcnun da elə Canəli Əkbərovdur. Bəli, o deyib, indi də deyir. Özlə mənim elə yaş dövrümdür ki, mənim leylim ancaq gələk millət vəkili ola. Siz də zamanla ayaqlaşırsınız. Bəzə Səkinə xanımın səşinin yığcamlığında leyli daha da gözəlləşdirdi. Qəndab xanımın səşinin tərkibində, səşinin diapazonunda, oynaqlığında leyli daha çevik olurdu. Bu fərq. Yağud xanım həmçinin iki dəfə ondan oynamışam. Nə qədər sizin leyliləriniz olub, maşallah. Deyəm də yazıq canım, Allah. Sarı siminizə toxunduq bu səhər və bu arada sizin məcnunlarınızdan biri, yəni sizin yetirməniz olan məcnunlardan biri xalq artisti mənsum İbrahimov xəttədir. Gəlin, onun da bu dədə məcnuna deyəcəklərini eşidək. Mənim balamdır. Sabahınız xeyr olsun. Sabahınız xeyr olsun, Üstünə xanım. Hoş gördük sizi. Mən sizi salamlayıram. Mən hörməkli ustad sənətkarımıza, hörməkli profesor, muğam profesorunuz, Canan müəllim, rəhdən, mutlanlı əfədən salamlayıram. Allah ona can sağlam, uzun ömür versin. Canan müəllim hər zaman kimi bugün də formadadır, səsi də, özü də və bugün də öz böyük həm pedagoji fəaliyyətinə, həm öz səsinə, həm ifasinə bütün xalqını sevindirir. Və bəyə bu siz
mövzu koymuşdu yaş və sənətkar məsələsiyə. Yəni mən ona belə fikir bildirmək istəyirmişəm ki, yeganə janrdır ki, musiqinin Vesmina xanım muğam sənətkar yaşa dolduqca daha da hörmətli olur. Əgər o sənətkardırsa, özlərini həmişə çalışırsa, getdikcə daha da püxtələşir bir nümunə olur yəni. Ona görə bax, hələ bax bu günləri Qanaha müəllim bir nümunədir. Və bu gün də səsi formada. Belə axşam biz dünən axşam bir məclisdə idik. Bizim bir hörmətli bir ziyalı dostumuz Seyid müəllim Manasının yübləyində bir yerdə Canan müəllim çıxış elədi və Canan müəllim dünən də öz göstərdi ki, yəni səsi doğrudan da bu gün də formadadır. Bu gün də yəni gənclərin yarışmağa hazırdır. Mən ona uzun ömür, can sağlığı. Həmişə bax belə səsinin formada, səs həmişə üstündə olsun. Gənclər də nümunə olsun. Söz can sağlığı. Və bütün xalqımızın Nurlu Baramızı rəhbərdən təbrik edirəm. Canan müəllim, eşq olsun sizə. Sağ ol mənim canım, mənim balam. Səndən çəkdiyim zəhməti sənə halal edirəm. Əhsən. Əhsən, ən gözəli də budur. Ay Mənsum müəllim, sənətdə halallığı almaq, hər peşədə halallığı almaq vacibdir, özəlliklə də sənətdə. Çünki bu sənət sizin, bizim çörək ağacımızdır və insan bu çörək ağacına gərək ustadına kəm baxmaya. Mənə maraqlıdır bu qədər leylilərin, nəslərin nazını çəkən Canəl Əkbərovda yenə mi Məcnundan Füzun aşiqlik istedadı var? Dədə Füzuli yazır ki, məndə Məcnundan Füzun aşiqlik istedadı var. Aşiqi sadiq mənəm, Məcnunun ancaq adı var. Deyir ki, əhli təmkinəm, məni bənzətmə, ey gül bülbülə. Dərdə yox səbəyi onun, hər ləhzə min fəryadı var. Budur Füzulinin böyüklüyü. Yəni Füzuli özü öz sağlığında Allahla rabitəçi rolunu oynayıb. Özü özünü nəzmə çəkib. Özü özünü oynayıb. Füzuli əgər bunu eləməsəydi, o heç vaxt deməzdi ki, məndə Məcnundan Füzun aşiqlik istedadı var, aşiqi sadiq mənəm, Məcnunun ancaq adı var. Onu rəmzi məna götürüb. Qeys adlı bir bəndəni məcnunlaşdırıb. İndi Qeys adlı çox nadir bir insanlara rast gəlmək olar Qeys adında. Amma Məcnun, bəs olan qədər bizim millətin içində Məcnun adlı kişilərimizin sayı çoxdur. Bəli. Və bu məqamda Məcnun Leyliyə hansı xitab edərdi? Məcnun Leylini görəndə onu günəşə bənzətdi. Günəşə bənzətdi, dürüst ona baxa bilmədi, gözləri qamaşdı. Kim günəşə diqqətlə baxa bilər? Belə olanda aldı görək nə dedi? Günəşə baxanda onun gözləri qamaşdı və az qalmışdı kaşa. Leylinin gözəlliyi, onun görünüşü, onun mələkə qiyafəsində görünüşü Qeysi təlatümə gətirdi və dedi ki, gördüm ol xurşidi hüsnün, ixtiyarım qalmadı. Saya tək bir yerdə durmağa qərarım qalmadı. Rahi eşq içrə mənə ancaq fəna məqsud idi. Rahi eşq içrə mənə ancaq fəna məqsud idi. Sonuncu cümləyə bundan savuşdu. Bəs bunu bir nəfəslə... Sadnə, tərana ilə, musiqi ilə... Bəs necə? Bir də oradan mi ver. Gördüm ol xurşid üstəyi İxtiyarım qalmadı Sayətə Bir yerdə durmağa qərarım qalmadı Rahi eşqiçdə Mənə ancaq fənaya məqsud idi Çiyər məqsuda yetdim, bir intizarım qalmadı Ah, elə bir sən
Təşəkkürlər və nəzərə alsaq ki, səhərlər səs imkanları yerində olmur bir o qədər, amma bununla belə əhsən sizə. Və bir əgər düzünü bilmək istəsəniz, hələ bir az soyuqlanmışam. Mən hiss edirəm bunu. Və bu arada istərdim interaktivə nəzər salaq. Sənətdə yaş faktoru önəmlidirmi, hürmətli tamaşaçı? Və mənə belə gəlir ki, artıq bütün bunlar bizim üçün faktor və mən fikirləşirəm ki, sənətdə faktor, yaş faktoru önəmli deyil, bir halda əlavə olunsun. 22 nəfər düşünür ki, bəli, önəmlidir. 49 nəfər düşünür ki, xeyr, önəmli deyil. Yəni, mənə indi belə dedilər. Və mənə dedilər ki, xəttə bir tamaşaçımız var. Gəlin onu dinləyək və siz səsindən tanıyacaqsınız. Sabahınız xeyr olsun. Sabahınız xeyr olsun, Əsmira xanım. Xoş gördük sizi. Sizə çox sayılı musiqiçilər adından minnətdarlığımızı bildiririk. Bax, belə bir gözəl üzüm səni, xalqımızın sevimli sənətkarını dəvət etmişsiniz. Sizin bütün səhərin yaradıcı kollektivinə uğurlar arzulayıram və bayramınızı təbrik edirəm. Təşəkkür edirik. O cümlədən bizim gözəl tarzənimiz, kamançı çalanımız Mövlət müəllimə, Fəxrəddin müəllimin bayramlarını təbrik edirik və sizin verilişinizin qəhrəmanı Hacının ürəkdən təbrik edirik. Hacı çox şaxəli sənətkarımızdır. O taylı, bu taylı Azərbaycanımızda ən çox sevilən xanəndələrimizdir. Mənə elə indicə telefon atmışlar İrandan ki, biz zəng edirik, düşə bilmirik. Yəni, şair Savalan Tehrandan çoxlu salamlar yetirir. Ondan sonra Ağay Əsədullahi, Əkbər Ağa çoxlu salamlar söyləyirlər və bu təbriklərə qoşulurlar. Sağ olsunlar. Canəli müəllim, ona görə qüdrətli sənətkardır ki, hər sənətkara nəsib olmur ki, yəni aktorluq fəaliyyəti də göstərsin. Pedagoji fəaliyyət göstərsin. Yəni, xanəndəlik özü böyük bir yükdür. Bildiyiniz kimi, xanəndə olmaq üçün gələk gözəl səsin olar. Zilin, həm zilxan olasan, həm pəskan olasan, həm gözəl qaval çalasan. Bütün bu keyfiyyətlər Canəli müəllimdə var. Canəli müəllim, sizə uğurlar arzulayırıq. Sağ olun, canım, çox sağ olun. Sən özün də gözəl tədqiqatçısan, sən özün gözəl də sənətkarsan, gözəl ailə başçısan. Səni sevənlərin sayı günü gündən artır. Təşəkkürümü bildirirəm. Təşəkkür edirəm, Abbas Qul mənim. Hər halda qoşuldunuz. Bax, bu da sənətkarlar arasında olan münasibətlər simmetriyasında. Mən həmişə buna qiymət qoyuram. Yəni, gözəl sənətkar olmaq şərtdir. Amma bu çevrədə sənət dünyasında həm də gözəl insan olmaq, hörmətli, izzətli bir sənət dostu olmaq bu da vacib şərtdir. Və qısa reklam arasından sonra yenidən qayıdacaq studiyaya, yenə canlı ifamız olacaq. İnşallah. Yenə bu qaval mənim yaman xoşuma gəlib. Yenə bu qavalın müşahidəti ilə Canəli müəllim bizi uğamlarımızın, xalqalarımızın sirli, sehirli aləminə aparacaq. Mənə belə gəlir ki, bizi izləməklə heç də uduzmazsınız, əzizlərimiz. Bu arada Canəli müəllim yavaşçadan mənə pıçıldadı ki, o Mədəniyyət və İncəsənət Universitetində dərs deyir, solo oxuma kafedrasında səhv etməlisiniz. Qabaq solo oxuydu, indi adlanır Muğam Sənəti Kafedrası. Profesorsuz. Bəli, bəli. Və ümumiyyətlə tələbələriniz arasında bugün də sayılıb seçilən bizim kifayət qədər tanınmış ifaçılarımız var ki, məsələn, o ifaçılar Respublikanın xalq artistləri də var bu sırada, əməkdar artistləri də var. Bununla belə gəlib yenə öyrənirlər sizdən. Yəni, əslində bu çox gözəl keyfiyyətdir ki, insan yaşa dolduqca belə, insan istənilən pillələri, zirvələri fəth etsə belə, öyrənmək heç vaxt gec deyil. Heç vaxt gec deyil. Və mən rəsmi qaydada olaraq, Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetində hörmətli profesor, rektorumuz Timuçin Əfəndiyevin dəvəti ilə gedmişəm. O kafedra ki, mənə tapışırdım, onu sıfırdan indi nümunəvi bir kafedraya çatdırmışam. Yəqin ki, Mövlət müəllim orada olur, Fəxrəddin müəllim olur orada, hər gün görüşürük. Yəni, onlar da şahidlər ki, yəni, noldan ya, sıfırdan mənə etibar olunan bir kafedranı indi nümunəvi bir kafedraya çevirmişəm. Tələbələrimizin tədrisi ilə məşğuluq, muğamlarımızın saflığı uğrunda işimizi gördük, proqramı elə tutmuşuq ki, yeni proqram üzrə işləyirəm və bu keyfiyyət mənə imkan verir, deyəm ki, bəs olan qədər tələbələrimiz var, Milli Konservatoriyada işləyirəm, yəni orada Siyavuş müəllimin dəvəti ilə. Sonra Körnə Asaf Zeynalı adına musiqi texnikum indi kolleci adlanır. Orada
biz orada böyümüşük. Elhamdülillah içimiz orada böyümüşük. Gençliğimizin terabeti oradadır. Görün ne kadar biz oranı, ben, var. Biz oranı çok severik. Songayt Musiqi Texnikumunda Hacı Rasim, benim tələbə yoldaşım. Hərdən gedib orada baş çəkirəm. Bir böyük kimi məsləhətlərimi verirəm. Bax canım mənim, hal-hazırda üzdə olan hansı sənətkarlar var ki, yenə muğam dərsləri deyirsiniz onlara? Deməli indi Mələk xanım Əyyubova Azərbaycan televiziyasında nə qədər radionun fanatikasında, filmatikanızda nə qədər muğam oxuyub, hörmətli sənətkarımız Mövdət Müslümovun rəhbərliyi etdiyi ansamblın müşahiyyəti ilə Rahab muğam oxuyub, Mircəsin Səyyaha muğamını oxuyub, Bayat Şiraz muğamını oxuyub və çəkdirib, bu filmatikada var. Hamısı mənim məhsulumdur və o xanıma mənim böyük hörmət və ehtiramım var. Bizim də təbii ki. O da çox istedadlı, təcrübəli. Sadəcə istəyir ki, muğamların kamillik dövrünü yaşasın. Yəni, nə qədər böyük öz zirvəsində olsa belə yenə də öyrənir. Bəli, bəli. Və yeri gəlmişkən gəlinsin elə tələbənizin öz müəllimindən razı və ya narazı qalıb qalmadığını maraqlanan Respublikanın xalq artisti Mələk xanım Əyyubovadır xəttdə. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Mən çox şadam bugün bizim Dövlət Televiziyasının səhər proqramında bizim gözəl sənətkarımız, ustad sənətkarımız Canəli müəllimi görürəm. Mən çox həyəcanlıyam, amma bu ilə yanaşı öz ürək sözlərimi demək istəyirəm. Canəli müəllim, mən sizi burada gördüm, çox şad oldum. Sağ olun. Mən sizə həyatda uzun ömür, can sağlığı arzulayıram. Sağ olun. Çünki siz artıq yaşınızın da, sənətinizin də elə bir zirvəsindəsiniz ki, sizə yalnız bundan sonra